Salam dostlar. Mən bu səfər Exercise for çalışma dördü izah edəcəyəm. Match the questions with the answers. Yəni sualları cavablarla uyğunlaşdırmaq lazımdır. Birincilə deyir ki, Is your name Murat? Sənin adın Muratdır. Ba, burda mütədamız nədir? Your name. Sənin adın. Onu <coughs> hansı şəxs əvəzliyi ilə əvəz eləyə bilərik? Əlbəttə ki, it ilə. Və biz cavablara baxırıq. O həkimdir. Hı -hı. Bəli, onlar. Xeyr, o yox. E, burada amma şiş idi da. Sizə it lazımdı. E, bəli, mən Rusiya. What is it? Yes, it is. Der, e, sənin adın Murad odur? Yes, it is. Bəli, elədir. Yəni təsdiqləyir. Burada da he is deyil yox. Sonra ikincidə Where are you from? Sən haradansan? Deməli biz ölkə adı deməliyik. Burada da biz baxırıq, ölkə adı ancaq Rusiyadır. Çünki bu sadə cavablar verir. Ona görə də sadəcə ölkənin adı deyil, Rusiya. Haraşa. Üçüncü də, Are you from Azerbaijan? Deyirsən Azərbaycandansan. Mütədaamız nədir? Sən. Sən deyə sual verəndə ə, biz ona mən ilə cavab verliyiksə, məsələn, sən Azərbaycandansan, bəli keyif, Azərbaycandan, şey Azərbaycandan deyirəm bu mənada. Deməli, hansı şəxs əvəzi istifadə etməliyik? I. İndi baxaq. I şəxs əvəziyi harda var? D variantında var. Is yes, I am. Bəli, mən. Mənəm. Yəni Azərbaycan dilində. Ə dördüncü də. "Who is your mother, doctor?" Burda mütədaamız hansıdır? Sənin anan. Yəni lakin sənin anan. Ə deyir sənin anan hər kimdir your mother bunu hansı şəxs əvəzinə əvəz eləyə bilərik? Əlbəttə ki, she ilə. Çünki o qadın cinsidir. Yəni təsdiqləyəcəksən ki, bəli, o həkimdir və ya xeyr, o həkim deyil. İndi biz baxırıq. Burada var she is a doctor. Sonra no she isn't. Burada əgər soruşsa, ki Hmm, sənin anan ə, həkimdir? Bəli və ya da xeyr sualı soruşun səndən. Çünki konkret soruşdu da doktor təzədən o doktor demirsən. Ona görə burda cavab C variantıdır. Xeyr, o deyil. 5-ciyə baxırıq. Are they your books? Deyər onlar sənin kitablarındır. Burda mübtədaamız nədir? They, onlar. Onlar sənin ə, kitablarındır. İndi sən cavabla deməlisən ki, bəli, onlar mənim kitablarımdır və yaxud da çə, xeyr, onlar deyil. İndi baxaq. They elə olduqca mə qalır da, onlar kitablar, yəni onlar. They olan bir dənə B variantıdır. Yes, they are. Yəni bəli, onlar mənim kitablarımdır, qısa versiyası. 6-cıda is he is a teacher or a doctor? nis biz bilirik ki bacı qardaş qızıdır. Der onun yeni bacı qardaş qızı mm, müəllimdir yoxsa həkimdir? Vay, yoxsa müəllim yoxsa həkim? Bunun cavabında konkret sən deyirsən ki o müəllimdir və ya da o həkimdir. Hansı ki, A e variantı, Şir də doktor. O müəllimdir. Bu bəli-xeyr sualı deyil. Bu səndən yəni soruşulur ki müəllimdir yoxsa həkim? Sən ikisindən birini seçib cavab verməlisən. 7-ci. Is Ted your friend? Ted sənin dostundur? Necə cavab verərsən? Bəli, o belədir və ya hətta xeyr, o deyil. Hansı ki Ted deyib burada mübtədaımız və onu da hansı şəxs əvəzinə əvəz eləyə bilərik? He ilə. Burada biz baxırıq, he o olan he variantıdır. Yes, he is. Bəli, odur.